Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən Hüseynov Nicət Mailoğlu, Tovuz rayonunun yuxarı Öysüzlü kəndində yaşayıram. Anadan gəlmə 2-ci qrup əliləm və heç yerdə işləmirəm. Bu isə əlillik vəsiqəm, bu isə mənim şəxsiyyət vəsiqəmdir. Burada xalqıma müraciət edirəm və başda oturan məmurlara müraciət edirəm ki, mən heç yerdə işləmədiyim üçün azlıqdan, səfalətdən, şərasizlikdən çox əziyyət çəkirəm. Evimi qızdıra bilmirəm. Mavi yanacaq qaz olsa da mənim imkanlarım 61 manat əlilliyə görə aldığım pensiya o qazdan istifadə edib evi qızdırmağa imkanım yetmir. Hal-hazırda görürsünüz ki, mən odun yanacağından istifadə edirəm. Evim isə çox şərasiz bir durumdadır. Soyuq divarlar antisanitar bir vəziyyətdədir. Anamla yaşayaram, hal-hazırda heç bir maddi imkanımız yol vermir ki, bu soyuq divarları təmir edək. Atam isə rəhmətə gedib. Nə deyək, hansı məmura müraciət edək, bu gündə heç özüm də bilmirəm. Ona görə ki, Tovuz rayon icra hakimiyyətinin qəbulunda 2013-cü ildən bu günə qədər 9 dəfə olmuşam. Və dəfələrlə lazımi qurumlara, yuxarıda yerləşən stansiyalara, aparıcı qüvvələrə, ərizələrlə müraciət etsəm də bu günə qədər mənə yaxından köməklik göstərilməmişdir. Hal-hazırda evimizdə demək olar ki, ərzaq problemi yaşanır və dözülməz bir həddə yaşayırıq. İnkişaf edən Azərbaycandan əsər əlamət bizim ailədə yoxdur. Özüm isə cəhbə bölgəsində yaşayıram. Heç bir yardımdan, imtiyazdan, güzəşdən mənə qarşı söhbət gedə bilməz. Məmurlar öz ailələrini fikirləşirlər. Düşünmürlər ki, cəhbə boyu bölgədə yaşayan vətəndaşlar acından qırılırlar. Acılıq səfalət günümüzdə hər saniyə özünü göstərir. Buradan xalqa müraciət edirəm ki, haqq səsimi lazımi qurumlara çatdırıb bizə yaxından dəstək olasınız.